Səbir. Səbir yoxdur. Səbir hansılardandır? Qəlbdə vacib olub, dayanmalı olan əməllərdəndir. Yoxsa olmasa problem yoxdur. O bilsələr vaciblər olsa bəs eləyir. O deyir ki, bəla gəlmir, müsibət. İmtihan. Səbir eləmirsən. Səbrin olmasa, qəlbin zəlildir, quldur Allaha, yoxsa yox. Səbir orada elə önəmli bir şey deyil. O vacibatlardır əsas. Səbir vacibə girir, yoxsa yox. Başa düşdün sualı? İmam İbn Qeyyim Rahimahullah deyir ki, bütün müsəlmanlar ittifak ediblər ki, vacibə daxildir. Birdən başına bəla, müsibət gəldiyi zaman sabır keçməsə həyata, baş verməsə səndə, səndə qəlbin qulluğu yoxdur. Qəlbin qulluğu yoxdursa, o sonradan ikinci bu dediklərim olacaq, deyil əməl. O bizlərdə heç danışmağa dəyməz. Sən qulluğu, o İmam İbn Qeyyim birinci deyəndə ki, qul nə qədər, insan qulluğu təhqiq edər, tam olarsa, səndə qəlbdə bu yoxdur heç. Səbir. Aydın oldu axı. Ya, səbir bilirsiniz də, mən bu mövzu başqa şeydir, başqa mövzudur. Həbs etmək, tutmaq, saxlamaq, səbir etmək. Şikayətdən və s. Yaxşı, başqa bir sual dedim. Rıda. Rıda bilirsiniz? Razı qalmaq. Müsibətlər, bəlalar, imtihanlar gəldiyi zaman razı qalmaq. Səbir bildik ki, ittifaqdır ki, icmadır ki, olmalıdır. Səbir, variantın yoxdur, səbir etməlisən. Bəs razı qalmaq? Razı qalmaq nəyə etsin? Müsibətə, bəla gəlib. Səbir etdim. Razıyam. Yaxşıdır. Bir gəlib, biri gəlib deyir, nə olub sənə, qardaşım? Belə razıydım bu müsibətə. Sən razıydım, hə? Yaxşı ki, oldu. Bu tərəfi var, hə? Bu tərəfi. Bu tərəfdən. Qəlbdə vacibli olan yerində dayanır. Hətta qulluq bu olmasa olmur, olanda olur. Başa düşüldü, olmasa Azər? Yoxsa yox. Qədər imandan deyil, vacib olmalıdır. Deməli vacibdən, salırsan birinci sıraya. Vacibə düşürdü. Hər iş Allahdansa. Azər, sənin razı qalmağın. Onu deyim, razı qalmasın. Hər günə gəlsə Allah. Mən başa düşdüm, sən aid elədin birinci sıraya. Səbirə və obisi olanların yanına. Mən başa düşdüm. İmam İbn Qeyyim deyir ki, fihi qavleyni lil fuqaha. Fuqahanın bu barədə İki görüşü var, deyir. Rıdanın vacibə daxil olub olmaması. O, vacibə daxil olmaması bilsin nə deməkdir bu? Ciddi problemdir. İşqəl törədir qulluğun həyata keçməsindən. Mani olur, yəni keçdirə bilmirsən sən. Səbir etmirsən, aydın da hələ bir razı da qalmalıydın. Razı qalmasan, qul deyilsən yəni. Qəlb sınmayıb yəni. Təslim yoxdur qəlbdə. Qulluq yoxdur yəni. Tam yəni. Cümhur alimə deyiblər ki, vacib sırasına daxil deyil bu. Müstəhəb sırasına daxil. Müstəhəb əməllər də var qəlbdə. Əməllərdə vacib əməllər, müstəhəb əməllər olduğu kimi qəlbdə də vacib əməllər və müstəhəb əməllər var. Qulluğun həyata keçməsi üçün biz vacibləri zikr edirik. Müstəhəb əlavədir. Yaxşıdır, fəzilətdir. Vacib yəni. Olmasa problem törədir. Bu lazımdır bizə, düz deyilsin. Cümhur alimlər, Allah daha doğrusunu bilir. Mənə gəlib çatana görə rıda vacib sırasına daxil olmur. Razı qalmaq. Niyə? Biri soruşa bilər, düz Azər. Niyə? Biz deyirik ki, qardaşım, bax, təvəkkül hansındandır? Vacibdir. Şək yoxdur. Qardaşım, Allah təala deyir ki, fəaleyhi təvəkkəlu in kuntum muslimin. Müsəlmansızsa ona təvəkkül edin. Deməli, etmirsəsə müsəlman, deyirsən, bu vacibdir. Əmr edib yoxsa yox? Təvəkkül əmir formasına gəlir. Qorxu hansındandır? Vacib şək yoxdur. Yəni, fələ təxafuhum və xafuni. Onlarda qorxmuyun, məndən qorxur. Əmir edir, özündən qorxmağa əmir edir. Əmir desə, burada ikinci söhbət ola bilməz Azər. Hə? Deməli, vacib əmələ daxil olur. Bu cümhur alimlər ki var, rıda barəsində, razılı barəsində deyiblər, onlar deyiblər ki, Quranda, nususda bir ədəd dəlil tapa bilməzsiniz ki, müsibət gələn zaman razı qalmağı Allah təala əmr etsin. Yoxdur, deyir. Səbir də necədir? Əmir var, doludur. Dediyək vacib səbir. Əmir doludur, Rəşad qardaş, dolu. Fasbir, vasbir ayələr. Kəmə sabara ulul əzmi minə rusul. Fasbir,
inne vaidallahi hak ve la yestahiffennekellezine la yuqinun. Böyle ayetler ne kadardı yani? Sabret et deyirse artık emirdi. Deyiblər ki elçin bir ayet tapmarsan ki razı kalmağı emretsin. Allah da Allah razı müsibete belalara razı kalmağı bilsen necə deyib Azər? Əhlini mədh eləyib. Sana eləyib, tərifləyib. Razı qalanları mədh eləyib. Mədh edibsə deməli, müstəhəbliyə daxildir. Əmr etsəydi, nə baş verirdi? Vücub, vacibliyə. Lakin, yəni, rıda əhlini, hə? Allah müsibət gəldiyi zaman, qurda sevinir. Qurda kim övladını itirəndə razıdır, yəni? Məsələn, birəm də. Biri gəlib deyib, qardaşım, hadisə idi, oldu, razı idim bununla. Yəni, deyə bilərsən, ən azından olmasa mənə daha yaxşı idi. Yəni, razı qalmadın da. Bundan deyir söhbət elçin. Razı budur yəni. Məsələn, dükan işlədirsən, bazardasan. Yandı, tələf oldu mal, iflasa uğradın. 100 minli, məsələn, 500 minli mal getdi. Biri gəlib deyir ki, qardaşım, baxıram, maşallah, səbr eləyir, səbr yerindədir, şahit yoxdur. Həbs olub, olub. Çünki bu vacibdir axı. Bu olmasaydı, dil tərpənsəydi şahit Allaha, bu artıq deyir ki, qulluqdan çıxıb, çünki vacibi alt üst elədi səbri. Lakin biri gəlib deyir ki, sənə, yəni bu razılığı izah edirəm. Gəlib deyir ki, qardaşım, bu hadisəyə razıydın. Sən burada deyə bilərsən, yox, istəməzdim olsun yəni. Hə? Hə. Yəni razılıq yəni. Ay, bu razı qalmaq müstəhəb məqamdır. Allah da bunların əhlini mədh eləyib, tərifləyib, sana eləyib öz kitabında. Və da bu da müstəhəbliyə dəlalət edir.